yazıcısı Çingiz Abdullayev Azərbaycanın dünyada ən tanınmış yazarlarındandır. Bu vaxtədək 194 roman müəllifi olan yazıcının əsərləri Rusiyadan tutmuş Argentinaya da dünyanın müxtəlif ölkələrində çap edilib. Çingiz Abdullayevın ən tanınmış personajı Dronqodur. Dronqo əslən Bakılıdır. Valideynləri hələ də bu şəhərdə yaşayır. Hətta onun Bakıdakı ünvanını da yazır. Xaqani 25. Əlbəttə, çoxların bilir ki, bu ünvanda Azərbaycan Yazıçılar Birliyi yerləşir. Və maraqlısı odur ki, bura mütəmadi olaraq Dronqonun ünvanına yazılmış məktublar gəlir. Dronqo haqqında ən məşhur romanlardan biri isə Mavi Mələklər adlanır. Əsərdə BMT-nin New Yorkdakı ofisində baş vermiş qətl hadisəsindən danışılır. Hadisəni araşdırmaq Mavi Mələklərə tapşırılır. Mavi Mələklər dövlət təşkilatları və xüsusi xidmət orqanları ilə əlaqəsi olmayan könüllü qurumdur. Onlar dünyanın müxtəlif ölkələrində narkotik alverçiləri ilə mübarizə aparırlar. Qətil hadisəsi ilə də Mavi Mələklərin S-14 qrupu məşğul olur. Amma araşdırma zamanı həmin qrupun üzvlərini də öldürürlər. Daha da dolaşan işi Dronqo araşdırır. Dronqo həm ekspert, həm analitikdir. İti zəkası sayəsində getdikcə uğura yaxınlaşır. S-14 qrupunun susmasının, əlaqəçinin öldürülməsinin, narkotik ticarətinin himayədarlarının izinə düşə bilir. İşin ucu Amerika Kənd Təsərrüfatı Nazirliyinə gedib çıxır. Amerikanlar bundan narahat olub, SSR-nin BMT-dəki missiyasından xeyli işçini cəsusluqda ittiham edirlər. Nəticədə onlar vətənlərinə dönürlər. İttiham olunanlar arasında Dronqonun da adı var. Maraqlıdır ki, Dronqo adlı insan adı yoxdur. Bu, əslində bir quş adıdır. Həmin quş başqa quşların səslərini böyük müvəffəqiyyətlə imitasiya edə bilir. Çingiz Abdullayevın diqqətini çəkən də yəqin ki, onun məhz bu xüsusiyyəti olub. Profesional kəşfiyyatçı, əvəz olunmaz ekspert və səhih deduktiv düşüncə tərzinə malik olan Dronqonun müvəffəqiyyət qazanmasının əsas səbəbi başqa insanların fikirlərini öz içində düzgün imitasiya etməklə onların niyyət və məqsədlərini düzgün anlamasıdır. İctimai Radio, dünya şöhrətli xalq yazıçısı Çingiz Abdullayevi 60 illik yubiley münasibəti ilə təbrik edir, ona möhkəm can sağlığı və yeni-yeni yaradıcılıq uğurları arzu edir.